problem olduğunu düşünmürəm. Ümumən bir neçə təhlükəli hücumlarımız var idi. Düzdür, indi bir gol qapıya bir zərbə endirmişdi. O da qolla nəticələnmişdi. Amma onacan ilk hissədə Ceyhun'un topu yaxşı ram eləsəydi, çox təhlükəli pozisiyaya çıxırdı və yaxşı kombinasiyaydı. İkinci hissədə yenə Ceyhun'un ötürməsindən sonra bir bazı dəqiqlik çatmadı ötürmədə. Onunla razıyam ki, son ötürmələrdə biraz daha dəqiq olmalıydıq. Futboldur, oynayırıq. Biz də onlara qol episodu vermədik. 100% qol episodu verməmişik. Uzaqdan zərbələrlə daha çox yadda qalıb rəqib komanda. Hər iki komanda bir-birinə son fazada fərqlənməyə imkan vermirdi. Ümumiyyətlə, bugün futbolda məhz son ötürmələr, son zərbələr yerinə yetirmək çox çətin olub. Çünki bütün komandalar yaxşı kollektiv şəkildə müdafiə olurlar. Qol buraxmamağa çalışırlar. Bu baxımdan hər iki komandanın problemi var idi. Ona da yenə deyirəm, problem deməzdim. Nəzərə almalıyıq ki, qarşımıza da qol buraxmaq istəməyən bir rəqib var. Və nəzərə də alsaq ki, bu Avrokubokdur. Məsələn, çempionat oyunlarında elədi ki, 7-ci turda hər hansısa bir səhv buraxdın, onu 10-cu turda, 11-ci turda düzəldə bilirsən. Amma Avrokubokda elədi ki, bir səhv həll edici ola bilər. O yüzdən də hamı daha ehtiyatlı oynayır. Çalışacaq inşallah ki, sabahki oyunda hücumlarımızın kəsəri daha çox olsun, sayı daha çox olsun, daha kəsərli olsun. Nə dərəcədə bu alınacaq, alınmayacaq, onu yenə zaman göstərəcək.